Prezident İlham Əliyevin imzaladığı əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam əhalinin pul gəlirlərini artırmaqla yanaşı onların sosial rifahının xeyli dərəcədə yaxşılaşmasına gətirib çıxaracaq. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O bildirib ki, artımlar 20% civarında, bəlkə də daha çox olacaq. Komitə sədri vurğulayıb ki, bu sərəncam əhalinin bütün kateqoriyalarına müsbət təsir edəcək. Sərəncam gələn ilin yanvarın 1-dən tətbiq olunacaq. Vətəndaşlar da bunun şahidi olacaqlar, deyə Musa Quliyev qeyd edib. Aktrisa Xəyalə Quliyevanın ayağı sınıb. Sənətçi bu haqda Zavla Günaydın proqramında deyib. Verilişə axsaya-axsaya gələn Xəyalə ayağının gipsli olduğunu bildirib. Hündür dabandaydım, ayağım burxuldu və sındı, deyə Xəyalə söyləyib.